Salam. Bir saylı qaz qulmaq kənd kitabxanasının kitabxanacısı Həbilova Fidan. Mən bu gün sizə Ənvər Yusufoğlu haqqında məlumat verəcəm. Ənvər Yusufoğlu Qasımov 15 yanvar 1914-cü ildə Yevlaxda anadan olmuşdur. Əslən Ordubaddandır. Ənvər Yusufoğlu Tiflis Pedagoji Texnikumunda oxumuşdur. Yeni kənd kommunisti qəzetlərində ədəbi işçi Azərbaycan İncisənət Müzeyində elmi işçisi işləmişdir. Ənvər Yusufoğlu 1937-ci ildə həbs edilmiş 6 ay Hüseyin Cavidli bir kamerada qalmışdır. 9 aydan sonra buraxılsa da 1938-ci ildə yenidən həbs olunaraq 10 il müddətində Sibirə sürgün edilmişdir. Ənvər Yusufoğlu sürgündən qayıtdıqdan sonra Balakənd Taxta Emal Zavodunda fəhlə 1950-1956-cı ildə Ədəbiyyat və İncisənət qəzetində Azərbaycan jurnalında ədəbi işçi vəzifələrində çalışmışdır. Ənvər Yusufoğlu 4 mart 1989-cu ildə Bakıda vəfat etmişdir.